Bakı-Novxanı yolunda qaydaları kobud şəkildə pozan sürücü qəza şəraiti yaradıb. Avtosferas xəbər verir ki, saytın qaynar xəttinə Ülviyə Hüseynova tərəfindən şikayət daxil olub. Belə ki, 10VT100 dövlət nömrə nişanlı Range Rover markalı avtomobil əks yola çıxaraq qəza şəraiti yaradıb. Sağa manevr edən xanım sürücü qəzadan yayınmağı bacarıb. Qeyd edək ki, hamilə olduğunu bildirən xanım hadisədən keçirdiyi sarsıntı nəticəsində avtomobili yolun kənarında saxlayıb. Lakin Range Rover-in sürücüsü buna əhəmiyyət verməyərək yoluna davam edib. Qeyd edək ki, sürücüyə İnzibati Xətalar Məcəlləsinin 327.2-ci maddəsi ilə 80 manat 3 bal cərimə tətbiq oluna bilər. Nərmin Əkbər, Avtosferas.